da haram bir şey var yoksa. Bak dikkat edin, hadisin özünde Peygamberimizin dilinden lənətlərdən, bu şəxslərdən də biri onu daşıyan. Yəni, Peyğəmbərimizin dini ilə şəxs lənətlənir. Nə bunu alimə müraciət eləmək lazımdır, nə də qeyrisinə. Hətta toxuma əkən, daşıyan, yəni, yeganə haramdır ki, orada Peyğəmbər çox incəliyə gedib. Yeganə haramdır ki, orada Peyğəmbərimiz çox incəliyə gedib və sərt sözlər deyib. Maşınla daşıyan, əllə daşıyan, nə ilə daşıyırsa, hətta belə qonaqları da bassa belə, o adamda o haraman olacaq, şərik olacaq və qazanc da haramdır. Şəxs ona malik deyil. Şərabdan sonra. Buyur. Bir insan namaz qılmırsa, oruç tutmursa, belə